Yani siz bilirsiniz ki dua, tabii ki dua həmişə mümin eləməlidir. Nəinki Ramazanda. Ramazanda başqa aylarda da. Dua qulla Rəbbinin arasında olan vasitədir. Duanın mənası, lügəti mənada tələb deməkdir. Tələb. Yəni istək. Amma şəri mənada isə qul öz Rəbbindən hansısa bir xeyri və ya hansısa bir zərəri özündən uzaqlaşdırmaq üçün Allah'da, Allah'a müraciətdir. Və duanı Ramazan ayında yaddan çıxartmayın. Və hər vaxtı dua eləmək olar. Hər vaxtı dua eləmək olar. Əllərini açıb dua eləyə bilərsən. Və çalış dua eləyəndə yalnız Allah'dan istə. Allah özü deyir. Allah Teala buyurur ki: "Uduuni astecib lekum."